Özünə hörmət elə. Hər şey bundan başlanır. Özünə hörmət elə. Sən çox hörmətlisən, dəyərlisən, çox əzəmətlisən. İçində bilirsən nələr var sənin. Sən göyləri fəth eləyə biləcəksən. Səni elə şeylərlə təchiz eləmişəm ki, varlıq aləminin hamısı sənə aşağıdan yuxarı baxır. Sən çox hündürdəsən, ucasan. Çox gözəlsən. Hiss elə, hiss. Hiss elə ki, içində qiymətli gövhər var. Kim bunu anlayır, sən Allah? Çox az adam anlayır. Anlayanlar da gedir çatır məqsədə, zirvəyə. Anlayanlar kimlərdir? Anlayanlar öz qiymətini bilənlər. Bilənlər ki, nə qədər gözəlliklər var onların ruhunda. Adam özünə dəyər versə bir nə olur, başqalarına da başlayır dəyər verməyə. Yanından adam keçəndə deyir, bu insandır, bu ilə ehtiyatlı olmaq lazım. Qiymətlidir bu. Hər bir insana belə baxır. Deyir, insandır, bu insan. Necə mən buna ağız büzüm, təhqir eləyim, bu insandır. Bu insandır, insan. Ərşdən böyük bir varlıq gəlir. Başlayır özünə və başqalarına hörmət eləməyə. İnsan adında nə varsa onu hörmət eləməyə. Allah deyir, mən yerə göyə sığmıram, qəlbə sığıram. Gör nə bu, nə tərif deyəsən, necə izah eləyəsən insanın qiymətini. İnsan ki öz qiymətini bildi, başqalarını da qiymətləndirməyə başlayır. Başlayır insanlarla ehtiyatla davranmağa ki, necə mən buna toxunum, bu Allahın ərşinin daşıyıcısıdır, ərşdən böyüdür bu. Yerə göyə sığmır, Allah deyir, mən qəlbinə sığıram bunu. Bunun barəsində Allah deyib ki, öz ruhumdan üfürdüm. Ona görə insanla qarşılaşanda öz baxır ki, gör kim gəlir, adam gəlir yolda, adam. Allahın ruh üfürdüyü varlıq.